Yaxşı əməl üzünüzü məşriqə və məğribə tərəf çevirməyiniz deyildi. Lakin yaxşı əməl sahibləri Allaha, ahirət gününə, mələklərə, kitablara, peyğəmbərlərə iman gətirən, sevdiyi malı qohum-əqrabıya, yetimlərə, kasıblara, müsafirlərə, əl açanlara və kölələrin azad edilməsinə sərf edən, namaz qılıb zəkat verən, əhd bağladıqda əhdlərini yerinə yetirən, sıxıntı və xəstəlik üz verdikdə, habelə döyüşdə səbr edən şəxslərdir. Onlar imanlarında doğru olanlardır. Müttəqi olanlar da elə məhz onlardır. Qurani Kərim, Bəqərə surəsi 177-ci ayə. Salam, xoş gördük sizə əziz tamaşaçılar. Verilişimizin bugünkü mövzusu İslamda bəndə haqqı mövzusuna həsr olunub. Bəndə haqqı nədir? Bununla nə nəzərdə tutulur? Biz bugün bu mövzuları Azərbaycan İlahiyyatının üstünün müəllimi, İlahiyyat üzrə fəlsəfə doktoru İbrahim Quliyev ilə müzakirə edəcək. İbrahim müəllim, xoş gördük. Xoş gördük. İbrahim müəllim, bəndə haqqı da deyilir, qul haqqı da deyilir, ərəbcə buna haqqun nəs də deyilir, yəni insanların haqqı deyilir ki, dinimizdə bu çox mühüm bir haqq hesab olunubdur və hətta belə qəbul olunub ki, Allah öz bəndəsi ilə özü arasında olan haqqları ona bağışlayar, amma qul haqqını bağışlamaz. Digər bəndələrin üzərində bir haqq varsa, onlar bağışlamadığı müddətcə Allah da onun günahlarını bağışlamaz. İstərdim ilk öncə burada iki terminlə bəhs edirik biz, bəndə və haqq terminindən. Ümumiyyətlə, haqq termini nədir, haqqın növləri nədən ibarətdir, bunun haqqında tamaşaçılarımıza məlumat verəsiz. Təşəkkür edirəm, Ağın müəllim. Həqiqətən də son dərəcə aktual bir mövzunu gündəmə gətirmişsiniz. Öncə bunu qeyd etmək istəyirəm ki, bəndə haqqı məsələsi, ümumiyyətlə insan haqqları məsələsi bildiyiniz kimi təkcə səmavi mətnlərdə deyil, eyni zamanda da qədim alimlərin, filosofların əsərlərində, sözlərində də bu məsələyə xüsusi diqqət ayrılıb. Bəli, qədim Yunan fəlsəfəsində biz bunu çox mühüm yer tutduğunu görürük. Çünki hətta Hind fəlsəfəsinin özündə bu çox yer tutubdur. Bəli. Çünki ona görə ki, iki insan bir yerə toplaşıbsa, bir yerdədirsə, deməli cəmiyyət adlanır. Və cəmiyyət olduğu təqdirdə onların bir-birinə münasibətdə müəyyən hüquqi sistem olmalıdır, müəyyən haqlar olmalıdır. Sizin də qeyd etdiyiniz kimi qədim Sokrat, Platon və digər filosoflar öz əsərlərində təbii haqlar adı altında bu insan haqlarına, bəndə haqqına toxunublar və bunu biz orta əsrlərdə qərb dünyasında da görməkdəyik ki, o dövrdə də təbii haq deyə anlayış olub, bu mövzuda müəyyən bəyannamələr olub və sonda 2-ci Dünya Müharibəsindən sonra 1948-ci ildə dekabr ayının 10-unda BMT-də insan haqları bəyannaməsi imzalanıb və elə yaşadığımız bu dekabr ayında belə hər il dekabrın 10-u dünyada insan haqları günü kimi də qeyd edilir. Yəni, bu qeyd etməkdə məqsədim ondan ibarətdir ki, bu insan haqları, bəndə haqqı məsələsi elə bir mühüm məsələdir ki, səmavi mətnlərlə yanaşı bu, eyni zamanda siyasi aləmdə də, ictimai, fəlsəfi aləmdə də bu mövzu geniş şəkildə həmişə tarixə müzakirə olunub. Və sizin də verdiyiniz suala uyğun olaraq deyim ki, haqq dedikdə nə nəzərdə tutulur? Biz hədis mənbələrinə, o cümlədən də bildiyiniz kimi haqq sözü ərəb mənşəli sözlərdən olduğuna görə ərəb lüğət alimləri, Quran terminologiyası ilə məşğul olan alimlərin gəldikləri qənaət bundan ibarətdir ki, haqq sözünün əsli mənası uyğunluq deməkdir. Və alimlər belə tərif verirlər ki, haqq Allahın adlarından biridir, əl-haqq sifətlərindən biridir. Və hətta İbrahim müəllim, haşiyə çıxaraq qeyd edirəm ki, dilimizdəki hüquq kəlməsi də bəli, onun haqq kəlməsinin cəmidir. Eyni zamanda həqiqət kəlməsi də haqqdan törüyüb. Bəli, bəli. Bu kəlmələrin hamısı eyni kökdən gəlir. Bəli. Allahın haqq adını daşıması ona görədir ki, Allah hər bir şeyi öz hikmətinə uyğun olaraq yaradıb. Və sizin də qeyd etdiyiniz kimi, həqiqət sözü də bizim dilimizdə o mənada işlənir ki, o iş insan ağlına uyğun olsun. Deməli, insan ağlına, insan mənəviyyatına uyğun işdirsə, biz ona deyirik ki, bu həqiqətdir. Əks halda isə yox. Və bütün bunlar hamısı onu göstərir ki, həqiqətən də bizim dini mətnlərimizdə də bu məsələyə çox ciddi
necə deyirlər, bu məsələ çox ciddi şəkildə müzakirə mövzusuna çevrilmiş və alimlər, əxlaq alimləri, təfsir və hədis alimləri haqqın kimə aid olması məsələsində müxtəlif fikirlər, nəzəriyyələr irəli sürmüşlər. Ümumilikdə götürdükdə biz görürük ki, haqqın əsasən iki növündən bəhs olunur. Birincisi haqqullah, yəni Allahın haqqı, ikincisi isə bəndə haqqıdır. Amma mən deyərdim ki, biz hədis mənbələri kontekstindən çıxış edərək üçüncü bir haqqdan da danışa bilərik, bu da heyvan haqlarıdır. Ona görə ki, çoxsaylı hədislər bunu deməyə əsas verir ki, insanlar, heyvanlar arasında münasibətlərdə də müəyyən haqlar, müəyyən hüquqlar var. Məsələn, təkcə insanlara aid deyil, eyni zamanda digər canlıların da haqları var ki, və bu haqlara riayət olunmalıdır. Riayət olunmalıdır. Məsələn, biz Peyğəmbər Əleyhisselamın hədislərinə baxdıqda görürük ki, Peyğəmbərimiz deyir ki, hər bir minik heyvanın insan üzərində, sahibi üzərində 6 haqqı var məsələn. Onun üzərində çox dayanmasın, gücü çatmadığı yükü ona yükləməsin, həddən artıq məsafəyə onu sürməsin, suyun yanından keçdiyi halda ona su versin və s. Bütün bunlar onu göstərir ki, həqiqətən də dinimizdə haqq məsələsi çox şaxəli bir məsələdir. Və yaxud da Peyğəmbərin hədislərindən birində qeyd edilir ki, hər kəs əbəs yerə, lazımsız yerə bir sərçəni öldürərsə, qiyamətin günündə o Allaha şikayət edərək deyər, ilahi, filan kəs məni əbəs yerə öldürdü və məndən faydalanmadı. Yəni, sərçə orada bir nümunədir. İstənilən uçan heyvan quş olsun və heyvan olsun, yəni onu əbəs yerə öldürməyin günahından bəhs edir Peyğəmbərimiz. Bəli, bu da onu göstərir ki, insan təbiət münasibətlərində də müəyyən hüquqlar var, müəyyən qaydalar var, qanunlar var. O ki, qaldı əsas məsələyə, yəni haqqullah və haqqunnas məsələsinə biz görürük ki, Allahın bəndələr üzərində olan müəyyən haqları vardır. Ki, hədis-i şəriflərdə bu mövzu daha da geniş şəkildə, detallı şəkildə tərif edilib, tədqiq edilib. Məsələn, Allahın bəndə üzərində olan haqlarından biri budur ki, bəndə heç vaxtı uca Allaha şərik qoşmasın. Bu, İmam Əlidən də nəql olunmuş bir hədisdə özünü göstərir ki, ey insanlar, Allahın sizin üzərinizdə haqqı vardır. Onun haqqı budur ki, heç bir şeyi ona şərik qoşmayasınız. Və Quran-ı Kərimdə də biz bunun əslini görürük ki, Allah ona heç bir şərikin qoşulmamasını bizə dönə-dönə tövsiyə edir. Hətta hər bütün günahları bağışlaya biləcəyin, amma şirkin bağışlanmayacağını söylüyor. Bəli, bundan başqa Allahın bəndələr üzərində olan ikinci əsas haqqı hədis mənbələrinə görə Allahın buyurduqlarına əməl etməkdir. Xüsusilə də Allahın çəkindirdiyi haram işlərdən çəkinməkdir. Yəni, insanlar haram işdən çəkinməklə, Allaha şərik qərar verməməklə, Allahın onların üzərinə qoyduğu haqqa müəyyən mənada riayət etmiş olurlar. Bundan başqa ikinci əsas məsələ dedik ki, haqqunnas məsələsidir. İnsanların bir-birlərinin üzərində olan haqq məsələsidir. Bunun da bir neçə istiqamətdə təhlil eləmək olar. Birincisi budur ki, hər bir insan həm öz canını, həm də digər şəxsin, başqalarının canını qorumaqda vəzifəlidir. İnsan heç vaxtı öz canına qıya bilməz, çünki canı ona verən Allahdır. Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Ata-anaya, qohum-əqrabıya, yetimlərə, yoxsullara, yaxın və uzaq qonum-qonşuya, yaxın yoldaş və dosta, yolçulara, xidmətçinizə yaxşılıq edin. Həqiqətən, Allah özünü bəyənənləri, lovğalıq edənləri sevməz. Qur'an-ı Kerim, Nisa Suresi 36. ayə. Qur'an-ı Kerimdə buyurulur ki, kim bir insanı, günahsız bir insanı şübhəsiz ki, və yeryüzündə fəsad çıxarmayan bir insanı öldürərsə, qəsdən öldürərsə, o sanki bütün bəşəriyyəti öldürmüş sayılır. Və kim də ona can verərsə, bir insana can verərsə, bütün bəşəriyyətə can vermiş hesab olunur. Yəni, bu ayədir və orada qeyd etdiyiniz kimi nə qədər çox bunun əhəmiyyətini vurguluyor. Çünki Allah insana bu canı veribdir və günahsız yerə, səbəbsiz yerə heç bir insanın canını almaq başqa insanlara düşməz və bu da doğru bir əməl sayılmıyor. Bəli, tamamilə haqlısınız. Ona görə də hər bir insanın yaşamaq haqqı var,
o yaşamaq haqqına hər bir kəs riayət edilməlidir. İkincisi, insan haqlarından, haqqundan danışarsa mülkiyyət məsələsini önə çəkmək lazımdır. Çünki insan sahib olduğu mala, mülkə onu necə istifadə edəcəyinə cavabdehdir. İnsana icazə verilmir ki, birincisi, öz malını, mülkünü israf eləsin. Quranda da dəfələrlə yeyin için, amma israf etməyin deyə buyurur Uca Rəbbimiz. Və yaxud da başqalarının malına qarşı, dövlətinə qarşı, məsələn, qarətçilik etməməlidir. Çünki başqasının malına göz dikmək və yaxud da onu qarət eləmək başqasının haqqına girmək mənasındadır. Yəni, başqasının malı deyəndə biz həm insanların mallarını nəzərdə tuturuq, həm də dövlətin mallarını nəzərdə tuturuq. Çünki dövlət malına qarşı da talançılıq, bu da başqasının malını sərf eləməyə, yəni israfa səbəb olur və bu da qəbul olunmazdır. Tamamilə haqlısınız. Çünki dövlətin malı ümumi xalq malıdır. Bəli. Onun qarət edilməsi bəlkə də şəxsi malın qarət edilməsindən daha böyük günahlardan biri hesab edilir. Digər yönlən insanın şərəf və layaqətinin qorunmağıdır. Çünki hər bir insan biz Qur'an-ı Kerimədə baxdığımız zaman görürük ki, digər insanların həmi özünə qarşı öz şərəfini, namusunu, qeyrətini qorumalıdır. Bu onun hüququdur. Və həm də başqalarının şərəf və namusunun qorunması üçün çalışmalı, əlindən gələni etməlidir. Və bu, Allah tərəfindən insanın boynuna qoyulmuş bir hüquqdur. Əgər belə olmasaydı, o zaman cəmiyyətdə hansı hadisələrin yaşanmasının hamımız şahidi ola bilərdik. İbrahim əvəzində çox gözəl vurğuladınız və bu bəndə haqqına əməl etmək niyə əhəmiyyətlidir dinimizdə? Bunu çox yaxşı bir şəkildə açıqladınız. Çünki biz cəmiyyətdə yaşayırıq, qeyd etdiyiniz kimi. İnsan ta Aristoteldən bəri gələn bir tərifdir. İnsan ictimai varlıqdır, deyirik. İctimai varlıq odur ki, insan cəmiyyət içində yaşaya bilən bir varlıqdır. Və bu cəmiyyət içərisində də müxtəlif insanlar var, müxtəlif qruplar var və bunların hər birinin haqqını qorumaq digərləri üçün vacibdir. Əksinə, qorumasa onun haqqını, onda cəmiyyətdə xaos ortaya çıxa bilir. Və bu baxımdan da dinimizdə bəndə haqları mövzusu xüsusilə qabartılmışdır. Mən istərdim, dini mətnlərimizdə bunun əhəmiyyəti haqqında nə vurgulanır? İstər Qur'an-ı Kerimdə, istər Peyğəmbərimizin və Əhl-i Beyt imamlarının, eyni zamanda sahabələrinin kəlamlarında bu öz əksini necə tapıb, bunun haqqında məlumat verirsiniz? Bəli, tamamilə haqlısınız. Həqiqətən də bəndə haqlarının qorunmasının çox böyük ictimai əhəmiyyəti vardır. Bunun üçün mövzunu müxtəlif istiqamətlərdə təhlil etmək olar. Qeyd etdiyimiz kimi, birinci istiqamət insan ləyaqətinin qorunmağıdır. Çünki Uca Rəbbimiz Qur'an-ı Kerimdə mən Adəm övladını şərəfli yaratdım deyə buyurur. Və bu şərəf madam ki, Allah tərəfindən insana bəxş edilibsə, bu bəxş edilmiş böyük neyməti hər bir insan həm özü üzərində, həm də başqalarına aid olduğu təqdirdə qorumalı, onu mühafizə etməlidir. Və əbəs deyil ki, biz Qur'an-ı Kerimə baxdığımız zaman görürük ki, başqalarının şərəf və ləyaqətinə ləkə gətirən hər bir işdən, məsələn, qeybət, məsələn, böhtan, məsələn, bir-birini lağa qoymaq və s. bu mövzuda olan bəli, ayələrini biz təhlil etdikdə görürük ki, Uca Rəbbimiz bizim üzərimizə elə bir haqq qoyur ki, bu haqq vasitəsi ilə biz cəmiyyətdə olan münasibətlərimizin tənzimlənməsinə xüsusi diqqət yetiririk. Çünki insanlar qeybət etdikcə, bir-birləri haqqında böhtan, ləkə və s. şeyləri danışdıqca, o cəmiyyət arasında olan mənəvi bağlılıq sanki itmiş və yaxud da qırılmış olur. Və buna görə də insan özünün ictimai nüfuzunu qoruması üçün heç şübhəsiz ki, o qeyd etdiyimiz bu və ya digər günahlardan çəkinməli, əks halda isə cəmiyyətdə olan, o fərdlər arasında olan münasibətdə yaranmış qopuqluq nəticəsində cəmiyyətdə böyük fitnə fəsad yaranmış olar. Cəmiyyətin bir-birinə qarşı olan inamı, etimadı itmiş olar ki, və belə olduğu təqdirdə insan cəmiyyətindən söhbət gedə bilməz. Elə Qur'an-ı Kerim o böyük günahlara bulaşmış insanların, o insan haqlarını tapdalayan, onu əzən, onlara riayət eləməyən insanlar haqqında Ərəf surəsində nə buyurur? Onlar heyvan kimidirlər, bəlkə heyvandan da aşağıdırlar. Çünki biz 1000 dənə qoyunu bir yerə yıxsaq, sürü adlanır.
atı bir yere yoxsuq ilxadlanır. Amma yeganə varlıq insandır ki, iki nəfər bir yerdə olduğu təqdirdə belə cəmiyyət adlanır. Və bunların bir-birlərinin üzərinə düşmüş müəyyən haqları var ki, buna da biz bəndə haqqı deyirik və ya qul haqqı deyirik. Gərək o haqlara da müəyyən mənada riayət olunmuş olsun. Kim zərrə qədər yaxşı iş görmüşdürsə, onun mükafatını alacaqdır. Kim də zərrə qədər pis iş görmüşdürsə, onun zərərini görəcəkdir. Qur'an-ı Kerim, Zəlzələ Suresi 7-8. Ayələr. Bəndə haqlarının pozulduğunu biz görürük. Bəzən cəmiyyətdə elə insanlara rast gəlirik ki, bu insanlar bəlkə gündəlik ibadətlərini yerinə yetirirlər. Yəni Allahın haqqını riayət eləyirlər, belə deyək. Hətta nəinki vacib əməlləri, müstəhəb əməlləri belə yerinə yetirməyə çalışırlar. Amma insan haqqına gələndə, bəndə haqqına gələndə bəndə haqqına girirlər. Məsələn, biraz əvvəl qeyd etdiyiniz ən önəmli məsələlərdən biri qeybətdir. Qeybət məsələsini biz cəmiyyətdə, istənilən dünyanın cəmiyyətlərində görürük. Və bu bir reallıqdır və hətta qeyd etdiyim kimi özünü dini bir kimliyə malik şəxs kimi qəbul edən insanlarda belə biz bunu görürük. Mən istərdim, bəlkə bu biraz daha psixoloji səbəb kimi olacaq və ya ictimai bir səbəb kimi olacaq. Yəni, səbəb nədir? Niyə insanlar bir-birlərinin haqlarını pozurlar? Və insan haqqının, bəndə haqlarının pozulmasının qarşısını necə almaq mümkündür? Bəli, bildiyiniz kimi bəndə haqqının pozulmasının bir çox səbəbləri var. Tədqiqatçılar bu səbəblər içərisində birinci nəfsi istəkləri önə çəkirlər. Bu da sizin də qeyd etdiyiniz kimi görünür ki, psixoloji səbəbdir bu. Çünki insan nəfsini təmizləmədiyi təqdirdə şeytanın ona vəsvəsə eləməyi nəticəsində insan hər növ günaha, o cümlədən də bəndə haqlarına, tapdalanmasına mürtəkib olmuş olur. Və buna görə də Qur'an-ı Kerimdə o nəfsini təmizləyən fəlaha çatmışdır. Bəli. Hər kəs nəfsini təmizləsə, nicat tapar deyə, məsələn, Şəms surəsi və digər surələrdə bu ayə öz əksini tapır. Deməli, insan öz nəfsini təmizləməklə başqalarının və həmçinin özünün haqqına, bayaqları qeyd etdik ki, insanın həmi başqaları üzərində, həmi başqaların insan üzərində və həm də insanın özünün üzərində müəyyən bir haqqı vardır. Deməli, insan birinci olaraq öz nəfsini təmizləməli, öz nəfsini paklamalıdır. İkinci əsas səbəb qəflət səbəbidir. Qəflət bilməməzlik də bunu deyə bilərik. Çünki insan bəzən olur ki, mövzunun əhəmiyyətini və yaxud da ki, Allahın buyruqlarından o qədər uzaq düşmüş olur ki, qəflət nəticəsində özü də digər insanların haqlarına, hüquqlarına riayət eləməmiş olur. Üçüncü əsas səbəblərdən biri, məsələn, tamahkarlığı biz qeyd eləyə bilərik. Çünki tamah elə bir məsələdir ki, elə bir psixoloji haldır ki, əgər belə demək mümkündürsə, tamah insanı, o İmam Əlinin təbirincə desək, vəhşi heyvandan da betər edir. Və insan tamahkarlığı nəticəsində artıq onun üçün hansısa bir haqdan, hüquqdan söhbət edə bilməz. Bütün haqlar, hüquqlar o şəxsin, yəni tamahkarın ayaqlarının altındadır. Yəni, özü üçün ancaq mal, mülk yığmaqla məşğul olur. Başqaları onun üçün əhəmiyyətli deyil. Buna Peyğəmbərimiz Abdu dinar və dirhəm deyir. Yəni, dinar və dirhəmin qulu olan, yəni pulun köləsinə, quluna çevrilən insandır. Bəli. Səbəblərdən biri kimi bədgümanlığı, sui-zən də deyirlər Quran terminologiyasında buna, bunu qeyd eləyə bilərik. Çünki insan başqaları haqqında o qədər bədgüman olur ki, artıq hər kəsdən şübhələnməyə başlayır. Və onun şübhəsi, onun bədgümanlığı sonda başqalarını onun gözündə aciz bir duruma salır, əgər belə demək mümkündürsə. Və yaxud da ki, bədgümanlığı nəticəsində o bütün insanlara qarşı üstdən aşağı baxış, ondan sonra o insanların mənəvi, əxlaqı yönünü görməmək və s. Yəni, bu səbəblər bizə deməyə əsas verir ki, daha çox biz haqqın tapdalanmağının psixoloji səbəblərinin olduğunu görürük. Amma şübhəsiz ki, bununla yanaşı insan ictimai bir varlıqdır. İctimai varlıq olduğu üçün onun yaşadığı cəmiyyətin də istər-istəməz o insanın əxlaqına, xarakterinə müəyyən təsirləri vardır. Əslində, İbrahim, mən bu sonuncusundan mən az da olsa danışmaq istərdim.
Biz bu səbəbləri sıraladıq. Bir də bir səbəb mən əlavə edərdim. Mühit. İki ictimai səbəbdir bu. Çünki insanlar bəzən elə mühitə düşə bilirlər ki, o mühit onu sövdə. Oturub durduğunuza fikir verin. Hansı mühitdə olmağınıza da fikir verin. Əxlaqı pozan mühitdən Allah'a sığınıldığını görürük hədislərimizdə. Və bu baxımdan mühit çox mühümdür. Yəni insanlar öz mühitlərini elə seçməlidirlər ki, əvvəlcədən düşünməlidirlər ki, bu mühitə mən girdikdən sonra bu mühit insan haqlarının pozulmasına, məni səhv hərəkətlərə sövq edəcəkmi, etməyəcəkmi? Məni hansısa bəndənin haqqını pozmağa sövq edəcəkmi, yoxsa etməyəcəkmi? Bütün bunları düşündükdən sonra insanlar öz çevrəsini, öz mühitini seçməlidirlər və mən deyərdim ki, bu da əsas məsələlərdən biridir. Rahiməm, gəldiyiniz üçün çox təşəkkür edirəm. Mövzu çox geniş bir mövzudur, şübhəsiz ki. Amma bir onu qeyd etmək mümkündür ki, İslam dinində bəndə haqları bütün haqların üstündə götürülübdür. Və hətta bir verilişimiz başlayanda da qeyd edədik bunu. Allah öz haqlarından keçər, amma bəndə bağışlamadığı müddətcə bəndə haqqından keçməz buyurulubdur. Və bu baxımdan çalışmalıyıq ki, bəndə haqlarına riayət edək. Necə ki, Allah haqqına riayət eləməyə çalışmalıyıq, eyni zamanda bəndə haqlarına riayət eləməyə çalışmalıyıq və bəndə haqqını da ikiyə bölürük. Bir, digər bəndələrin bizim üzərimizdə olan haqları. İkincisi isə, qeyd etdiyiniz kimi, özümüzün öz üzərimizdə olan haqları. Bədənimizin, bədən əzalarımızın da bizim üzərimizdə haqları var. Onları da biz istədiyimiz kimi sərf edə bilməliyik, çöktürə bilməliyik, zərər vura bilməliyik. Bütün bunları nəzərə alaraq yaşasaq, o zaman biz Qur'an-ı Kerimin də ifadəsi ilə əməli salih insan sayılarıq. Mən çox təşəkkür edirəm, fikirlərinizi bizimlə bölüşdüyünüz üçün minnətdaram. Çox sağ olun, mən təşəkkür edirəm. Əziz tamaşaçılar, bununla da verilişimiz sona çatır. Sağ olun, Allah amanında.